Beləlikdən qabaq xəbərləri aşağı yuxarı eləyirəm. Bir dənə də yaxşı xəbər yoxdur. Bu boyda ölkədə necə bir dənə yaxşı xəbər olmaz? Qətil, narkotik, dələduzluq, oğurluq və s. Bu narkotik söhbətlərindən də vallah bezmişəm. Nə qədər adam tutulur bu zibilin üstündə? Bizdə tutulanların sayı qədər bəlkə də başqa ölkədə narkotik yoxdur. Nə vaxt baxırsan 20 nəfərin yan-baya şəkli çıxır ki, bunlar psixotrop maddə satır. Hələ Bərdədə görün nə olub. Bir kişi ondan boşanmaq istəyən arvadın evini yandırıb, qızını da bıçaqlayıb. Yayın ortasında elə bir triller kinonun içindəyik. Bu elədiyi əməllərdən sonra da bilirsiniz necə gizlənirmiş? Şadlıq saraylarında. Ona aid olmayan toy mərasimlərinə girib otururmuş qonaq kimi. Heç şeytanın ağına gəlməz 300 nəfərin içinə girib gizlənmək. Amma yerli polis onu 300 nəfərin içindən tapa bilib. İndi toylarda yediyi burundan gələnə qədər içəridə gün sayacaq. Mənə qaranlıq qalan odur ki, bu gedib evi də yandırıb, amma heç də soymayıb. Sonra balaca uşağı bıçaqlayıb. Bunu o vaxt Xocalıda ermənilər bizə edib. İndi isə özümüz özümüzə eləyirik. Mənə maraqlıdır, belələrini məhkəmədə vəkil nə deyib qoruyur? Vallah mən vəkil olsam, beləsinə təyinat eləsələr, ərizə yazıb çıxaram ki, mən beləsinin tərəfini tuta bilmərəm. İşləri gücləri ancaq qadını və uşağı incitməkdir. Sonra hansısa qız çıxıb deyəndə ki, Azərbaycanlıla evlənmək istəmirəm, başlayır sonu daşlamağa. Da belə şeyləri görüb necə istəsin? Elə bilirsiniz, Azərbaycanlılar yalnız sizin tanıdığınız alicənab kişilərdən ibarətdir? Yox, bax belə vəhşilər doludur, say-say qurtarmır. Kim zəmanət verir ki, sabah onun da başına eyni hadisə gəlməyəcək. Sivil cəmiyyətdə qadınla kişi ayrıldıqdan sonra hər öz həyatına davam eləyir. Bizdə ayrılıq sözü gəldisə, biri torpağa, biri də həbsə getməlidir. Özünün də ömrünü puç eləyir evləndiyi adamında. Hələ bir dənə dava olub, komediya kimi. Malakan bağında bir oğlan bir cinsi azlıqla dalaşıb. Polis gəlib ikisini də aparmaq istəyəndə, oğlan qayıdır ki, bəs mən homoseksualla eyni maşında getmirəm. Başa düşmədim, nə gözləyirdin ki? Sənin üçün xüsusi kortej gələcək? Nə isə, bunu oturublar maşına. Başlayıb içəridən maşının şüşələrini vurmağa. Nəticədə post patrol maşının şüşəsi qırılıb. 200 manat cərimələyib göndəriblər. 200 manat bu hadisəyə görə də ciddi pul deyil, amma hadisə gülməlidir. Biz də ağlanacaq vəziyyətimizə həmişə gülürük. Adama deyərlər, gündə metrodan, avtobusdan istifadə edirsən. Güya bilirsən indi orada oturanların hamısı kimdir. Ona da minmədə hünərin varsa. Ümumiyyətlə, taksi də çağırma, təyyarəyə də minmə. Taksi demişkən, bax elə o gün taksi sürücüsü bir qadın döyüb 150 manatını da alıb. Normalda görmüşük ki, bekar adamın biri minər, taksini soyar. Bizdə əksinə olur. Müştərini taksi sürücüsü soyur. Düzdür, hər iki hadisə iyrəncdir, bu öz yerində. Bizə kim qarğış elib bugünlərə salıbsa, bax, gəlin onu tapaq. Bu sıfır IQ ilə hara gedirik, bilmirəm. Sumqayıtda şagirdlərdən pul yığan müəllimin səsi yayılıb. Aynur ödənişi verməyibdir, 10 manat atıstat puludur, təmir pulu deyil, verməyəcəkdir. Amma summativ pulunu gətirsin 15 manat. 5 manat summativ puludur, 7 manat təmir puluydu, 10 manat atıstat puludur. Çox-çox xahiş edirəm, siz elə səsimi göndərsəniz ona daha yaxşı olar. Müəlliməni artıq işdən çıxardıblar. Hələ bu bizə bəlli olandı. Təsəvvür edin, digər məktəblərdə nələr baş verir. Yaxşı ki, bu WhatsApp çıxdı, yoxsa heç kim heç nəyi sübut edə bilməzdi. Sonra da deyirsiniz ki, bax, rüşvət niyə var? Belə müəllimlər minlərlə potensiallı rüşvətxor böyüdür o məktəblərdə. Biz isə hər birimiz hansısa məqamlarda bax onlara dəstək oluruq. Bugünə yaxşı xəbərimiz yox idi. Üzürlü sayın. Xudafiz.